Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azeristislik Təchizat ASC-nin Azərqazı olan 34 milyon manatdan artıq borcunu Azərbaycan hökuməti öz üzərinə götürüb. Asavropa Birliği.com xəbər verir ki, bunu reporta açıqlamasında Azərbaycan Dövlət Neft Şirkətinin Azərqaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Eldəniz Vəliyev bildirib. O qeyd edib ki, məsələdən hökumət xəbərdar idi. Hökumət məsələnin ciddiliyini nəzərə alaraq Azeristilik Təchizat ASC-yə 12 milyon manat vəsait ayırdı. Təbii ki, bu Azeristilik Təchizatın Azərqazı olan borcunun müəyyən hissəsidir və tam hissə deyil. Hökumət vətəndaşları nəzərə alaraq borcun digər hissəsini də öz üzərinə götürür. Hazırda Azeristilik Təchizatın Azərqaza ödəniləcək 12 milyon manatın sənədləşmə prosesi həyata keçirilir. Qurumun Azərqazı olan borcunun qalan hissəsi də hökumətin üzərinə düşəcək. Vəliyev əlavə edib ki, bununla da iki dövlət qurumu arasında olan borc məsələsi bitmiş hesabı olunur.